Azərbaycanın baş naziri Əli Əsədovun Türkiyəyə rəsmi səfəri başlayıb. Real TV-nin Türkiyə bürosu xəbər verir ki, baş nazirin başçılığı etdiyi nümayəndə heyətinin səfəri Türkiyənin vitse prezidenti Fuad Oktay'ın dəvəti əsasında həyata keçirilir. Səfər çərçivəsində Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğan Əli Əsədovu qəbul edəcək. Fuad Oktay və Əli Əsədov Türkiyə-Azərbaycan İqtisadi Əməkdaşlıq üzrə komissiyanın iclası çərçivəsində Xarici İqtisadi Əlaqələr Qurumunun təşkilatçılığı ilə keçiriləcək və hər iki ölkədən 150 özəl sektor nümayəndəsinin qatılacağı Türkiyə-Azərbaycan iş forumunun ümumi iclasında iştirak edəcəklər. Türkiyə-Azərbaycan İqtisadi Əməkdaşlıq üzrə komissiyanın iclası isə fevralın 19-unda keçiriləcək. Fuad Oktay və Əli Əsədov komissiyanın iclasına qatılacaqlar. Türkiyənin vitse prezidenti və Azərbaycanın baş nazirinin təkbətək və geniş tərkibdə görüşləri olacaq. Bundan sonra iki ölkə arasında müqavilələr imzalanacaq. İctimai və özəl sektor sahəsində ticarət anlaşmalarının əhatəsinin 100 milyon Amerika Birləşmiş Ştatları dolları üzərində olması gözlənilir.